Türkiye'de yaşayan istedadlı vətənpərvər gənc Azərbaycanlı Məcid Mübarizoğlu Mənsimovun ilk möhtəşəm klipi yayımlandı. Klipin musiqisi Türk dünyasının sevimli vətənpərvər bəstəkarı Sevinç Tofiq qızına ifası Məcid Mənsimova, rejissor işi Hakan Ocala məxsusdur. Klipin musiqi anlamı və ifa məzmunu mahiyyət itibarilə Məcid Mənsimovun simasında gənclərin həyat yolunda mərdliyi, müdrikliyi, vətənə, millətə sevgi, zəhmətkeşlik və qayğıkeşliyi tərənnüm edir. Bu amillər uğura aparan yolun istiqamət verici nümunəsindən bəhs edir. Gənc istedadlı ifaçının atası Mübariz Qurbanoğlu Mənsimov sosial mediada oğlu və klip haqqında münasibətini belə ifadə edib. Mənim qürurum böyük oğlum Məcid. Bu adı ona verəndə çox düşünmədim. Babam Məcidin adını daşıyır. Babam əsl kişi, çox dəyərli bir insan olub. Dürüst, mərd və ən əsası gözəl insan. Ona görə də oğlum Məcid bu adın məsuliyyətini çox gözəl başa düşür və layiqincə də daşıyır. Bu əsəri bizə ailəmizin dostu, sevimli bəstəkar Sevinç xanım hədiyyə edib. Uğura aparan yol adlanır. Mən ümid edirəm ki, bütün yollar oğlumun üzünə açıq olar. Uğurları bol olar. Bəstəkar Sevinç Tofiq qızı da Ümid televiziyası ilə arzularını bölüşdü. Mən bu əsəri bəstələyərkən istedadlı gəncləri düşündüm. Mən Məcid Mənsimovun timsalında bu bəstəni gənclərimizə həsr edib, onlara getdikləri yolda büdrəməməyi, vətəni sevməyi, xalqına məhəbbət bəsləməyi, uca zirvələri fəth etmək üçün həyat yollarını vətənpərvərliyə kökləməyi, daim uğurlarının bol olmasını arzulayıram. Məcid Mənsimov istedadlı vətənpərvər və məsuliyyətli gəncdir. Onun zirvələrə ucalacağına inanıram. Klip ötən gün İraq, Kərkük və Türkmenistanın televiziyalarında da yayımlanıb. Qeyd edək ki, bugün Məcid Mənsimovun həm də doğum günüdür. Ümid televiziyası olaraq biz də gənc ifası Məcid Mənsimovun ilk möhtəşəm klipi və doğum günü münasibəti ilə təbrik edirik. Ona uğurlu gələcək arzulayırıq.